Salam, dekabrın 14-dən bütün ölkə ərazisində xüsusi karantin rejimi sərtləşdirilir. Real TV-nun qonağı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Haciyevdir və biz sabahdan bizi nə gözləyir? Onunla bağlı Elşad müəllimlə söhbət edəcəyik. Elşad bəy, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Elşad bəy, sualları əsasən mən sosial şəbəkələrdən toplamışam. Amma əvvəlcə sabah hansı məhdudiyyətlər qüvvəyəminə ya yəni, bu gecə saat 12-dən etibarən hansı məhdudiyyətlər qüvvəyə dən qüvvəyə minir və vətəndaşları nə gözləyir? Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə bu gecədən başlayaraq 00-dan artıq bütün respublika ərazisində sərtləşmiş quzu karantin yanvar ayının 18-inə qədər növbəti nəzərdə tutulur və bu tədbirlər çərçivəsində ə müvafiq icazə əsasında yalnız hərəkətə icazə veriləcək. Bu icazələr müvafiq elektron informasiya bazasından, yəni icazə monitorinq mərkəzindən ə, idarə olunacaqdır ki, 8103 SMS xidməti, icazə e-govas portalı eləcə də e-təbib portallarından müvafiq icazələr almaqla hərəkət tənzimlənəcəkdir və bütün qayda və tələblərin həyata keçirilməsi üçün polis və daxili qoşunların hərbi qulluqçuları müvafiq qayda və tələblərə Nazirlər Kabinetinin qərar və göstərişindən irəli gələrək vəzifələrin icrası məqsədi ilə gücləndirilmiş iş rejiminə variantda xidmət təşkil olunub icraya yönəldiləcəkdir. Dekabrın 12-sindən şəhərdə 2 gündükü postlar yox idi, amma bu gecədən Yenidən e, postlar bu dəfə karantin postları bərpədiləcək yəqin ki. E, bu Təc Bahçı şəhəri yox, eləcə də respublikamızın bütün ərazisində hansı ki sərtləşmiş karantin e, zonasına daxildir. E, 16 ərazidə inzibati ərazi vahidinə Bakı, e, Sumqayıt, Abşeron, Mingəçevir e, və e, Cənub rayonları, Lənkəran Masallı eləcə də digər rayonlarda bu sərtləşmiş karantin rejimi dövründə hərəkət məhdudlaşdırılacaqdır. Yəni bu məhdudlaşdırma müvafiq icazə əsasında həyata keçiriləcəkdir ki, koronavirus infeksiyasının qarşısının alınmasında dövlətin həyata keçirdiyi tədbirlər effektiv qaydada icra olunsun. Yəni hər birimizdən aslıdır ki, müvafiq icazə əsasında bu qaydalara əməl edək zərərət olmadan yaşayış yerini evi tərk etmək yalnız o fəaliyyət sahələrinə icazə verilir ki, həyata əhəmiyyət daşıyır və ölkənin ə, vətəndaşlarının gündəlik həyatı ilə bağlı zəruri sahələri əhatə edir ki, onlar da müvafiq qaydada icazə əsasında hərəkət etməlidirlər. Postlar olacaqmı sualda? Postlar ə, olacaq, ə, xüsusilə respublika ərazisində ə, Bakı, Yevlax, Şamaxı yolunda, eləcə də Qazax, Güdüzstan, Bakı, Sumqayıt, Bakı, Abşeron və eləcə də Bakı ə, Quba yolunda və paytaxtda həm ə, stasionar postlar, həm də qəflətli dəyişən postlar olacaq ki, ə, bu post burdadır, yəni ə, bir vaxtdan sonra postun yeri dəyişilib digər yerə, yəni mobil postlar biz onlara deyirik, bunlar təşkil olunacaqdır. Eləcə də ə, piyada nəriyadlarında polis və daxili qoşunların hərbi qulluqçuları xidmət aparacaqlar. Avtopatrullarda xidmət təşkil olunacaq, yəni yol post patrul eləcə də post patrul xidməti e, təşkil olunacaq ki, əvvəlki təcrübə əsas prezident götürülərək bu iş icra olunacaqdır və icrada da əsas məqsəd ona yönəlib ki, qayda və tələblər tam hərəkət iştirakçıları tərəfindən amal olunsun. İ bütövlükdə deyək ki bu müddət ərzində gücləndirilmiş nəzarət profilaktik tədbirlər ən yüksək səviyyə çatdırılacaq ki koronavirus infeksiyası üçün yoluxma riski minimuma endirilsin. Şəhərlər arası hərəkətlə bağlı məlumat verərdiniz. Hansı şərtlər var və hansı tələblər olacaq? Şəhərlər arası qeydiyyat yeri üzrə şəxslər, yəni əvvəlcə sərtləşmə dövründə qaydalar necə idi? Həmin qaydalar qüvvədədir. Konkret olaraq Bakı, Sumqayıt və Abşeron rayonları arasında müvafiq icazə almış şəxs, yəni bu rayonun Ə, rayon və şəhərlərdə qeydiyyatda olan şəxs e-icazə e-gov portalı, 8103 SMS xidməti və eləcə də e-təbibdən icazə və təsdiqlənmiş e icazələri olduqda e həmin şəxslərin öz avtomobilləri ilə e sadalanan ərazilərdə hərəkətinə heç bir məhdudiyyət qoyulmayacaqdır. Yəni o, müvafiq qaydada e icazəsi olan şəxsin təsdiq e la bağlı məlumat polis və daxili qoşunların ə, üzərlərində olan elektron informasiya cihazlarına, yəni inteqrasiya olunur və dərhal ə, başının bütün respublikanı və digər ə, rayon və şəhərlərində xidmətə cəlb olan əməkdaş artıq bilir ki, kimin icazəsi var, kimin icazəsi yoxdur və icazə harayla məhdudlaşır. Ona görə bu qaydalara sössüz və ə, müzakirəsiz əməl olunmalıdır hərbi vəziyyət və komendat saatı günlərində hətta marketlər və apteklər də saat 9-da fəaliyyətlərini dayandırırdılar ki, evə gedib çata bilsinlər. Amma artıq yəni ki bu məhdudiyyət olmayacaq və icazəsi olan tutaq ki, market əməkdaşı, aptek əməkdaşı qalıb işləyə biləcək. Bu məhdudiyyət nazirlər kabinetinin qərarında açıq aydın görünür ə e, orada vurğulanır ki, e, ərzaq mağazaları və böyük ticarət mərkəzlərinin e, içərisində fəaliyyət göstərən ərzaq mağazaları daxil olmaqla eləcə də e, apteklərin fəaliyyəti üçün heç bir məhdudiyyət tətbiq olunmur və qalan yerdə digər sahələr var ki, onların fəaliyyəti dayandırılır. Yəni çay evi, kafe, restoran, ictimai yaşayış obyektlərində və eləcə də bu hansı ki, gündəlik tələbat malları ilə bağlıda o onlayn və çatdırılma və daşıma xidməti göstərilməklə bu xidmət təşkil olunacaqdır və heç bir məhdudiyyət tətbiq olunmur. Yalnız burada əsas və diqqət ona yönəlməlidir ki, həmin sahələrdə, yəni xidmət sahələrində hərəkət vətəndaşla təmas minimuma endirilsin və e, o onlayn mümkündüsə xidmət onlayn qaydada o xidmət təşkil olunub aparıla bilər. Eləcə də son günlər daxil olan ən çox verilən suallardan biri də bu zə mağazaların fəaliyyəti ilə bağlıdır ki, onlar da onlayn qaydada xidmət və daşınmanı həyata keçirə bilərlər və e, onlayn xidmətlə bağlı məhdudiyyət yoxdur. E, i̇ctimai yaşayış müəssisələrində saat məhdudiyyəti yoxdur çatdırılma üçün heç bir məhdudiyyət yoxdur. Saat gecə yəni, məhdudiyyət... saat 12-də, 1-də sifarişlik. Və orada qərarə aid görünür və heç bir məhdudiyyət yoxdur. Hərbi vəziyyət rejimində komendant saatından fərqli olaraq karantin rejim normaları müəyyən olunub. O rejim normaları çərçivəsində qaydalar əvvəlki dövrdə, yəni koronavirus infeksiyasının birinci dalgasında tətbiq olunan qayda və tələblərdir ki, bu gündə həmin o qaydalar qüvvədədir. Bizim artıq ə, sərtləşdirilmiş karantin təcrübəmiz var. Yaşamışıq bir neçə ay ə, bu günləri və təəssüf ki, yenidən həmin sərtləşdirilmiş karantin rejiminə qayıdırıq. Koronavirus infeksiyasının yayılma tempi yüksək olduğundan. Amma yenə də o suallar qalır. Zibil atmak məsələsi, e, tullantların tullan, tullan. sui-istifadə hallarının qarşısını almaq bu heç bir cəmiyyət su istifadədən s vərtalanmayıb və bu gözləniləndir amma zibil tullantıların atılması ilə bağlı müvafiq icazə almağa ehtiyac yoxdur ərazidə xidmətə cəlb olunan Posfatrol e, və Daxili Qoşunun hərbi qulluqçularını ibarət müraciət qrupları var ki, orada e, xidmət aparacaqlar və vətəndaşlarımıza tövsiyə edirik ki, e, əgər bu e, müvafiq icazəsi varsa və e, SMS xidmətindən istifadə etməklə bir dəfə əraziyə, e, yəni işi ilə bağlı çıxmaq üçün icazə alıbsa və gedəndə özü ilə zəvrli də yolda ata bilər. Yəni bununla amma e, nəzərə alsın ki, həm də ə e, zibil atma ilə bağlı, tullantı atma ilə bağlı məhdudiyyət yoxdur və əlavə ona icazə almağa zərərət yaranmır. E, və sərbəst şəkildə evinin ən yaxın məsafəsində olan e, tullantı eşiklərdə həmin zibilə ata bilər və tövsiyə edirik ki, e, bu sui-istifadə hallarına yol verilməsin və əgər yola e, bu sui-istifadə halları müşahidə olunursa və təbii ki, o qərarlara yenidən baxıla bilər ə əsas diqqət, əsas istiqamət, məqsədimiz ə, dövlətin məqsədi ona yönəlib ki, bu gün koronavirus infeksiyasının kütləvi yayılmasında hər bir vətəndaş fəal olsun, şəxsi səfərbərliyini nümayiş etdirsin. Ə, o əsassız, yersiz bəhanələr müşahidə olunmasın. Bu tədbirlər nəyə görədir? Hamısı hesablanıb ki, vətəndaş sağlamlığı təmin olunsun. Çünki bu bəzən ürəyimizdən keçənlər əlimizdən gəlmir və bu aksiomadan çıxış edərək biz bu yaxınlarımızı, doğmalarımızı, cəmiyyətimizi, dövlətimizi bu koronavirus infeksiyasından o qorumağın ilkin şərtləri və resepti var ki, peyvənd gələnə qədər biz elementar sadə qaydalara əməl etməliyik özümüzü qorumalıyıq. Özümüzü qorumalıq və elementar sadə qaydalar nədən ibarətdir? Hansı ki biz bunu əldə, elimizdə imkan var və fürsət var, o qaydaları əməl edək. Sosial məsafənin gözənlənməsi, tibbi maskalardan istifadə edilməsi, eləcə də təmizlik, gigiyena qaydalarına əməl edilməsi, üç əsas resept və bunların cəmində bu sərt karantin dövründə zərər olmadan evdən küçəyə çıxılmasın və boş-boş, əsasız və ə laqeyd münasibət göstərilməsin. Çünki e, cəmiyyətin hər bir üzvü bu dövlətin vətəndaşıdır. Onun hüquq və vəzifələri, onun sağlamlığının qorunması dövlətin ali məqsədlərindən biridir. Ona görə bu dövlətin ali məqsədlərinin yerlərdə vətəndaşlar tərəfindən icra olunması, dövlət strukturlarının, eləcə də polis, daxili qoşunların hərbi qulluqçuları, səhiyyə qurumları, həkimlər, yəni hamı cəmiyyət bir kül halında birləşərək bu qayda və tələblərə ciddi əməl etmək də üzərimizə düşən məsuliyyəti həyata keçirməliyik. Yəni başlıca olaraq mərhumun diqqətə çatdırım ki, ə, bu məsələdə vətəndaş həssaslığı vacib şərtdir. İ e, binaların həyətinə çıxmaq bu qaydaların pozulması sayılmır. Çünki e, bəzən mən görürəm karantin müddətində elə binaların həyəti var ki, şəhərin ən gur yerini xatırladır. Adamlar bir-birinə dəyillər yəni həyatda. O qədər çox adam olur ə e, buna bağlı da e, konkret e, e, müddə var. E, Əgər qanunda yazılmır ki, evinin kandarımdan və bura qədər çıxa bilər, evinin yaxınlığına çıxa bilər. Ümumiyyətlə ictimai yerə çıxmaq üçün. Yəni yaşayış yeri yaş bizim yaşadığımız Bəli, ictimai evdir. yer hesab olunur. Həmin o evinin qarşısından çıxdığı və ərazi evinin həyəti və digər yerlər ə çoxmərtəbəli yaşayış ünvanlarında bu daha çox müşahidə olunur. Bəli, mən elə onu deyim. 8103 SMS xidmətindən istifadə etməklə ə, hava ə, almağa və digər zəruri ehtiyaclar üçün 3 üç saat müddətində o imkandan istifadə edə bilər. Ancaq digər halda ə, o hava almağa və digər ərazidə çıxıb ə, gəzişməyə heç bir icazə verilmir. E keçmiş karantin dövrü düzdür. Yaya təsadüf elmişdi və insanlar daha çox rayonlara üst çutdurdular və çox qeyri-adi belə yollar tapırdılar özlərinə. Torpaq yolla gedirdilər, daşlıq yolla gedirdilər, nə? piyada keçirdilər postu. Belə qəribə üsullarla çalışıqlar rayonlara gəlməsinə qarşıdan yeni il gəlir və bu bayram gəlib həmin karantin sərtləşdirilmiş karantin müddətinə düşəcək. Onun qarşısını almaq üçün hansı tədbirlər görülür? Bütün ə, ölkə ərazisində əvvəlki dövrdə ə, müşahidə olunan təcrübədən çıxış edərək ə, polis və daxili qoşunların, hərbi qulluqçuların bütün ölkə ərazisində ehtimal olunan ə, sahələrə, ehtimal olunan ünvanlara hər birinin nəzarəti gücləndirib və arxayın olsunlar ki, o ə, yollar axtaran adamlar bu yolları axtarmasınlar və e, bu adam e, heç olmasa öz e, evdəki körpəsinin xətrinə, öz əzizinin doğmasının, atasının, anasının, bacısının, qardaşının xətrinə ki e, və e, diqqətə çatdırım ki, niyə axtarmasın. E, Bilirsiz ki, respublika ərazisində aktiv koronavirus xəstələrinin sərbəst hərəkəti müşahidə olunur və artıq bu il təkcə 300-dən artıq koronavirus xəstəsi ictimai yerlərdə aşkar olunub. Təşkilatların arasından marketdə satış düzüyən, taksi sürən adamlar olub. Taksi sürən eləcə də ictimai nəqliyyatda və biz bu məsələdə bir az diqqətli olaq ki, digər şəxslərə münasibətdə şüfə ilə yanaşmalıq niyə? o şübə onun koronavirus xəstəsi, risk daşıyıcısı olması ehtimalını gücləndirir. Ona görə biz bu kül halında hamlıqla bərabər birlikdə nəzərdə tutulan tədbirlərə əməl edək. Bu dövləti, polisi yönəltmək, polisin diqqətini yayındırmaq bunlar hamısı bizim özümüzə fayda verməyən xüsusiyyətlərdir ki, bunlar başa düşülən deyil, arzu olunan deyil. Arzu olunan odur ki, vətəndaş əgər doğrudan da zəruri ehtiyacı yaranıbsa, onun hansı ünvanə getməsi ilə bağlı və əzizinin, tutaq yaxını dünyasını dəyişə bilər, rayonda vələ bunlarla bağlı e, də şərait yaradılır. E, amma e, xüsusi diqqətə çatdırım ki, ev məclislərində və kütləvi toplaşmalardan və dövlətin xəbəri olmayacaq, mən evimdə bu tədbiri keçirəcəm. Müxtəlif mərasimlərin keçirilməsinə biraz həssas yanaşsınlar. Müvəqqəti narahatlıqlar var və bunlara biz birlikdə əgər fərdi məsuliyyətimizi nümayiş etdirib bir müddət çox tələb olunmur ki, 1-2 ay ərzində bu qaydalara ciddi əməl etsək koronavirus infeksiyasının ə zəiflədilməsi tempinə nail olunacaqdır. Yəni bu təcrübə Azərbaycanla yanaşı dünyanın qabaq sür ölkələrinin təcrübəsindən irəli gələrək icraya yönəldilib ki, hər bir şəxs bu kütləvi toplaşmalardan 3, 5, 10 nəfərlə təşkil olunan məclislərdən qaçmalıdır. O təhrik eləməməli, təşkil eləməməli. Hətta bu şahid elədik ki, bu günlərdə toy mərasimləri keçirənlər oldu, ad günü mərasimi keçirənlər oldu. Nə oldu? O ad günü mərasimini keçirdilər. O şad yananlaqla başa çatdımı və sevinclə başa çatdımı? Əlbəttə ki, yox. Eee və ə, polis müdaxilə elədi. Onlar orada onlar cəzalandırıldı. Lazım idimi? Əlbəttə ki, yox. Ona görə də ə, bu vətən xatirinə, əskər xatirinə biz ümumi ə, səfərbərliyimizi nümayiş etdirməli dövlətimiz üçün, cəmiyyətimiz üçün, xalqımız üçün birlik yolu ilə bu bəlanın da öhdəsindən gələcəyik. Yəni qaydalar aydındır. Yalnız qalır vətəndaş məsuliyyətinin təmin olunması. Demək olmaz ki, bütün cəmiyyət bu qaydaları əməl etmir. Əksəriyyət əməl edir. Amma edənlər, etməyənləri bu qaydaları əməl etmə məcbur etməlidir. Əziz hökmdarımız, e, artıq vaxtımız başa çatır. E, Sonuncu sual verim amma qısa cavab. Ötən e, karantin müddətində iddialar var idi, xassa e, stansiyalar postlarda e, rüşvət iddiaları var idi, xassa e, taksi sürücüsü ilə əl bir olmaq iddiaları var idi. Buna nəzarət necə olacaq? Bütün postlarda bilirsiniz, o elə təşkil olunub ki, Daxili İşlər orqanları sistemində bu qaydalar polis qarşı formada təşəkkül olunub ki, orada yerlərdə tutaq ki, bir postda e, digər e, kənddə yaşayan e, vətəndaş artıq əməndir ki, o postda onun həmkənlisi yoxdur. Və hətta bu da nəzərə alınır ki, qarışıq formada və heç bir e, qayda pozuntusundan Hı. söhbət gedə bilməz. Əvvəlki iddiaların böyük hissəsi və e, Hamısı tam və hər tərəfli araşdırılıb və ona görə sistem e, bu qaydaların həyata keçirilməsi, nəzarət, profilaktik tədbirlər elə yüksək səviyyədə təşkil olunub ki, heç bir sızma belə e, baş verməyəcək və bunun baş verməməsi üçün bütün qüvvə və imkanlarımız səfərbər olunub. Hamızdan bütün e, ölkə əhalisindən polisə, dövlətə dəstək olmağınızı, olmaqlarını xahiş edirik, tövsiyə edirik ki, bu qaydalara birlikdə əməl edək. Biz birlikdə 100% Çox sağ olun Elşad müəllim. Xatırladım ki, dekabrın 10-dundan Azərbaycanda xüsusi karantin rejimi sərtləşdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Hacıyevlə bizi bu gecədən gözləyən sərtləşdirilmiş karantin rejimi ilə bağlı çalışdıq vaxtımız nə qədər çatsa, bütün suallara cavab verəcək. Sağ olun.